Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Haber verdiğimiz gibi milletvekili Gəncə Paşayeva komaya düşüb. Deputatın əmisi, əməkdar elm xadimi Profesör Qəzənfər Paşayev manşet azı açıqlamasında qardaşı kızının səhhətində problem yarandığını təsdiqləyib. Biz bilmirik Gənirənin səhhətində niyə problem yaranıb. Heç həkimlər də baş açmırlar. Dünən gecə birdən-birə halı pisləşib. Dünən gecədən mərkəzi klinikadadır. Xaricdən həkimlər də gəlib. Allaha dua edirik.